Salam, axşamınız xeyirli olsun. Hörmətli tamaşaçılar, Baku TV-nin efirində ana xəbər. Buraxılışı studiyada isə Ramilə Kazımovadır. İlk olaraq anonslarımız olacaq, təqdim edirik. Oxford məzunu Azərbaycanda yüksək vəzifəyə təyin edildi. Yeni ədliyyə naziri kimdir? Paşinyan deputatlarla gizlində bir araya gəldi. 3 saatdan çox davam edən görüşdə nələr müzakirə edildi? Həması quran və maliyyələşdirən İsraildir. Josep Borrell-dən gözlənilməz açıqlama. Nə maşının, nə də maşının nömrəsi mənim maşınım deyil. Bakıda qaydanı pozan sürücünün cəriməsi başqasına necə göndərildi? Bugünkü kalbasalarda heç 30% ət belə yoxdur. Qida eksperti ət məhsulu ilə bağlı dəhşətli faktları üzə çıxardı. İndi isə günün əsas xəbərlərini təfərrüatı ilə təqdim edirik. Azərbaycanın yeni ədliyyə naziri təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının yüksək vəzifə verdiyi şəxs kimdir? Sujet izləyək. Fərid Turaboğlu Əhmədov Azərbaycan Respublikasının ədliyyə naziri təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Fərid Əhmədov 1979-cu ildə Bakıda anadan olub. O, Bakı Dövlət Universitetində hüquqşünaslıq ixtisası üzrə bakalavr, beynəlxalq hüquq üzrə isə magistr təhsil alıb. Daha sonra İngiltərənin Essex Universitetində beynəlxalq insan hüquqları ixtisası üzrə magistr dərəcəsinə yələnib. 2009-cu ildə doktorantura pilləsi üzrə təhsil üçün İngiltərənin Oxford Universitetinə daxil olub. Beləliklə, Oxford Universitetinin hüquq üzrə fəlsəfə doktoru elmi dərəcəsini alıb. Əmək fəaliyyətinə Milli Məclis Aparatının İnzibati və Hərbi Qanunvericilik Şöbəsində məsləhətçi kimi başlayan Fərid Əhmədov, 2015-2017-ci illərdə Azərbaycan Universitetinin rektoru, bir müddət sonra isə Bakı Beynəlxalq Dəniz Ticarət Limanında baş direktorun müavini vəzifəsində çalışıb. 2021-ci ildən Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müşaviri təyin edilib. Ardınca Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilib. Hərbi dəniz qüvvələrinin dəniz xüsusi təyinatları təlimə cəlb edilib. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, real döyüş şəraitinə uyğunlaşdırılan təlim zamanı xüsusi təyinatlar müasir texnologiya və yeni döyüş taktikasından istifadə ediblər. (2024-cü ilin döyüş hazırlığı planına əsasən, Hərbi dəniz qüvvələrinin dəniz xüsusi təyinatlıları ilə kəşfiyyat tapşırıqlarının icrası üzrə məşqlər keçirilib. Müdafiə Nazirliyindən verilən xəbərə görə, real döyüş şəraitinə uyğunlaşdırılmış təlim məşqlərində xüsusi təyinatlılar müasir texnologiya və yeni döyüş taktikasından istifadə edərək, antiterror əməliyyatlarının, o cümlədən yaşayış məntəqələrindəki infrastruktur obyektlərində gizlənən şərti düşmənin terror qruplaşmasının zərərsizləşdirilməsi üzrə tapşırıqları icra ediblər. Həmçinin xüsusi təyinatlılar zərbə puası tətbiq etməklə şərti düşmənin müşahidə məntəqələri və uzunmüddətli atəş nöqtələrini sıradan çıxarıb, aerozol pərdəsindən və ərazinin qorunma xüsusiyyətlərindən istifadə etməklə mobil qruplar şəklində mövqelərə qəfil sızaraq pusqu, basqın, təlim, döyüş tapşırıqlarını yerinə yetiriblər. Şərti terrorçu qrup tərəfindən ələ keçirilən gəminin azad edilməsi və gəmi heyətinin təhlükəsiz şəraitdə təxliyəsi tapşırıqlarının icrası zamanı da yüksək peşəkarlıq nümayiş etdirilib. Təlim məşqlərində qarşıya qoyulan tapşırıqlar dəniz xüsusi təyinatlıları tərəfindən müvəffəqiyyətlə icra olunub. Xankəndidə uşaq bağçasının zirzəmisində xeyli sayda silah sursat tapılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə Xankəndi şəhərində yerləşən uşaq bağçasının zirzəmisindən bir ədəd dron, bir ədəd dron üçün tripod, 29 ədəd müxtəlif markalı avtomat silahı, 4 tapança, 27 tüfəng, 416 ədəd qumbara, 113 alışdırıcı, 113 ədəd partlayıcı, 1178 patron darağı, 8508 ədəd mərmi, 24320 ədəd müxtəlif çaplı patron, 30 ədəd kapsul, 30 ədəd optik nişanga, 10 gecə görmə cihazı, 50 ədəd rabitə qurğusu, 34 süngü bıçaq, 57 ədəd əlik qaz, 4 binoki, 4 penal dəsti və digər sursatlar aşkar olunaraq götürülüb.
Devam edirik. Ülkemize karşı ikili siyasetini durmadan devam ettiren Fransa, Ermenistan'ı silahlandırmaya devam edir. Artık iki ülke arasında müvafiq razılaşmalar da var. Bununla da resmi Paris Cənubi Qafqazda sülhün bərqərar olmasını istemediğini bir daha nümayiş etdirdi. Bəs bu silahlar İrəvana necə çatdırılacaq? Politologlar bəzi məqamlara aydınlıq getirip. İzləyək. Fransa Ermənistanı müdafiə silahları ilə təmin etməklə yenidən müharibəyə hazırlayır. Söhbət Parisin İrəvana verəcəyi 250 km məsafədə təyyarələri aşkar etməyə imkan verən 3 ədəd Grand Master radarından, həmçinin gecə görmə cihazları və durbinlərindən gedir. Xatirinizdədirsə 2023-cü ilin sonlarında İrəvanla Paris müdafiə sahəsində əməkdaşlıq sazişi imzaladı və bunun ardınca Fransa Bastion zirehli maşınlarını Gürcüstanın Poti limanından keçirərək dəmir yolu ilə Ermənistana göndərdi. Daha dəqiq desək, həmin vaxt rəsmi Paris öz məkirli oyununa Gürcüstana alət edə bildi. Maraqlıdır, Fransa növbəti dəfə Ermənistana hərbi texnikanı hansı marşrutla göndərəcək? Aydın məsələdir ki, Gürcüstan Avropaya hazırki inteqrasiya mərhələsi dövründə Fransaya üz çevirə bilmədi. Digər tərəfdən 2024-cü ilin əvvəlində elə Nikol Paşinyanın Gürcüstana səfəri və hökumətlə strateji tərəfdaşlıq haqqında sazişin imzalanması bütün oxları bu qonşu dövlətə yöneldir. Fransızlar işğalçılara öz də blokdan kənar, NATO blokundan kənar silah verməyə vərdiş ediblər. Bunu bir dəfə 2011-ci ildə Rusiya ilə bağladıqları müqavilədə gördük. Mistral tipli vertolyot daşıyıcılarını həm satmaq istəyirdi, bunlar NATO silahlardır, həm də istehsal texnologiyasını da Rusiyaya ötürmək istəyirdi. Baxmayaraq ki, 2008-də Rusiya Gürcüstanı işğal etmişdi, yəni faktik olaraq işğalçı ölkə idi. Bütün NATO dövlətləri onu dayanmağa sövqələdi. Gürcüstan qırmızı xətlərini bilir. Yəni Azərbaycan və Türkiyənin hansı yerə qədər səbrini yoxlaya biləcəyini gözəl bilir. O baxımdan çalışır ki, həm Avropadakı müttəfiqləri ilə, həm də ki, regiondakı müttəfiqləri ilə münasibətləri pozmasın. Digər tərəfdən Haber Global kanalının əldə etdiyi məlumata görə, Fransa Ermənistana silah tədarükünü Qara Dəniz və ya İran üzərindən də həyata keçirə bilər. Lakin qardaş Türkiyənin Qara Dənizdən gəmi ilə silah tədarükünə mane olacağı ehtimalı yüksək olduğundan, hərbi texnikanın İran üzərindən daşınması digər versiyalar arasındadır. İran üzərindən bir neçə səbəbə görə bu mürəkkəbdir. Birincisi, yol uzundur, ya gəmilərlə gətirməlidir İranın dəniz limanına, oradan quru yolla daşımalıdır. Bu uzaq yoldur. İkincisi də İrana qarşı sərt sanksiyalar mövcuddur. Amerikanın ilə Fransa, Avropa ölkələrinin, yəni sanksiyalardan yan keçib Fransanın İran üzərindən Ermənistana silah daşınması ehtimalını da yüksək qiymətləndirmir. Sadalananlar hələlik ilkin ehtimallardır, amma reallıq odur ki, Fransa Ermənistanı silahlandırmaqla Cənubi Qafqazda münasibətləri yenidən alovlandırmaq niyyəti güdür. Lakin Azərbaycanın səbri ilə oynamaq heç kimə asan başa gəlməyəcək. Azərbaycan nə qədər sülh müqaviləsinin bağlanması üçün cəhdlər etsə də, Ermənistan hələ ki buna əngəl törədir. Qərbə yönələn Paşinyan hökuməti təxribatlarını artıq fərqli məcrada, Fransa vasitəsilə davam etdirir. Amma rəsmi İrəvan unutmamalıdır ki, bu maniyələrin özündən başqa kiməsə ziyanı yoxdur. Ekspertlər də məsələyə münasibət bildirərək Fransanın şərtləri dəyişmək üçün ricaqlarının olmadığını bildirirlər. Yeni yiyə axtarışında olan, onun bunun qucağında sığınan Ermənistan bilməlidir ki, yeganə yol Azərbaycanın bütün şərtlərini qəbul etmək və Azərbaycana qarşı ərazi iddialarından əl çəkməkdir. Təbii ki, Ermənistanın sülhün əldə olunmasına törətdiyi əngəllərin özündən başqa heç kimə ziyanı yoxdur. Lakin tarix boyu boyunduruq altında olan İrəvan hökuməti bundan nəticə çıxarmaqdansa ənənəvi mövqeyindən əl çəkmir. Ermənistan güya müstəqil siyasət yürütdüyünü göstərmək üçün Rusiyadan imtina eləyib qərbə üz tutur. Əslində isə sadəcə qabığını dəyişdirir. Yəni təxribatlarını artıq fərqli məcrada Fransa vasitəsilə davam etdirir. Ermənistanın hərbi siyasi rəhbərliyi Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Xocalıdan səsləndirdiyi sərt və qətiyyətli bəyanatlardan ümumiyyətlə Azərbaycan dövlətinin irəli sürdüyü şərtlərdən bir mənalı olaraq dərs və nəticə çıxarmalıdır və onların bugün yeganə real yolu
Azərbaycanla münasibətləri normallaşdırmaq və nəhayət sülh müqaviləsi imzalamaq olmalıdır. Bugün Ermənistan hər hansısa bir siyasi manipulyasiyalar etməklə, güya qərb demokratiyasına söykənməklə, bölgədə Cənubi Qafqazda yaranmış yeni reallıqları arxa çevirməklə nəyəsə nail olmaq istəyir, amma Ermənistan unudur ki, bununla heç bir nəticə əldə edə bilməyəcək. Ermənistan müstəqil ölkə deyil və mövcudluğu da başqa ölkələrdən asılıdır. Üstəlik, onun yeni havadarının Fransa olduğunu nəzərə alsaq, İrəvanın müstəmləkə olduğuna şübhə yeri də qalmır. Görünür, Makronun hakimiyyətə gəlməsi ilə koloniyalarını itirən rəsmi Paris, itirdiklerini Cənubi Qafqaz vasitəsilə balanslaşdırmaq istəyir. Bunu da vassallığa ən optimal ölkə olan Ermənistanla həyata keçirir. İlham Aliyev'in Hocalı'dan verdiği en son mesaj, Kafkaslardaki yeni stratejinin ve yeni durumun aslında bir şifresi. Paşinyan'ın Macron'la birlikte oluşturmaya çalıştığı yeni duruma karşı, politik ve diplomatik duruma karşı Azerbaycan kararlılığını belirtiyor. Aslında Paşinyan'ın meşru sınırları tanıdık, Türkiye ve Azerbaycan'la normalleşme sürecine dair söylemleri bir anda 180 derecelik bir farkla değişmeye başladı. Burada Fransa'nın özellikle en son yapılan silah anlaşmasında etkisi olduğunu düşünüyorum. Ama burada Sayın Cumhurbaşkanı Erdoğan'ın açıkladığı üzere Türkiye'nin Azerbaycan'a tam desteği devam ediyor. Türkiye ve Azerbaycan ortak stratejisi bu yeni durumu sonlandırılacak ve Paşinyan en de sonunda masaya geri dönecek. Ermənistan hakimiyyəti daxili siyasətə görə Avropaya üst tutmaqla Rusiyaya olan inciliyini göstərir. Bütün bunlara baxmayaraq, onlar baş verənləri çox gözəl anlayır və bilirlər ki, Fransanın Cənubi Qafqazda müəyyən şərtləri dəyişmək üçün konkret rıçaqları yoxdur. Ermənistanın məqsədi sadəcə olaraq Rusiya ilə alver etmək və nəsə qoparmaq cəhdidir. İrəvan hər zaman olduğu kimi manevr işlədir ki, nəsə qazana bilsin. Düşünmürəm ki, Ermənistanın bu addımları Cənubi Qafqazda status-kvonu dəyişsin və ya daha ağır nəticələnəcək addımlara gətirib çıxarsın. Azərbaycan 2-ci Qarabağ müharibəsində qalib olub və ərazi bütövlüyünü bərpa edib. Ermənistan bu reallığı dəyişə bilməyəcək. Görünən odur ki, Ermənistanın müxtəlif dövlətlərə sığınaraq yürütdüyü siyasət hətta xalqın da inamsızlığa düçar olması ilə nəticələnib. Siyasi arenada baş verən bu proseslər isə ölkənin gələcəyi üçün müsbət heç nə vəd eləmir. Davam edirik. Sumqayıt hadisələrinin səbəbkarı, yürüşə başçılıq edən, şəxsən 6 nəfəri öldürən və erməni millətindən olan 3 qadına təcavüz edən şəxs milliyyətcə erməni olan Eduard Qriqoryan olub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatında deyilir. Rəsmi Bakının açıqlamasında Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycana qarşı irəli sürdüyü fikirlər pislənilib və qeyd olunub ki, deyilən iddialar tarixi faktların təhrif edilməsidir. Ermənistan Xarici İşlər Nazirliyinin Sumqayıt hadisələri ilə bağlı bəyanatında Azərbaycana qarşı irəli sürdüyü iddialar tamamilə əsassız olmaqla yanaşı, tarixi faktların təhrif edilməsi və saxtalaşdırılmasıdır. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib. O vurğulayıb ki, bu bəyanat 1980-ci illərin sonlarından başlayaraq Ermənistanın Azərbaycana qarşı əsassız və qeyri-qanuni ərazi iddialarını həyata keçirmək məqsədi ilə zorakılıq əməllərini, Ermənistan ərazisində yaşayan Azərbaycanlı əhalinin kütləvi qovulmasını, Azərbaycan xalqına qarşı terroru, etnik zəmində təxribatları və hərbi gücdən istifadəni ört-basdır etmək cəhdidir. Rəsmi Bakı Ermənistan Xarici İşlər Nazirliyinə xatırladır ki, Sumqayıtda etnik zəmində törədilən ixtişaş, erməni şovinist ideoloqların və ekstremist təşkilatların öncədən düşünülmüş və planlaşdırılmış məqsəd yönlü təxribatlarının tərkib hissəsi idi. Həmçinin qeyd edilir ki, SSRİ Baş Prokurorluğunun hadisə ilə bağlı cinayət işi açdığı, nəticədə ixtişaşların icraçıları və əlbir olan şəxslər, həmçinin ümumi sayı 32 nəfərdən ibarət qurbanların müəyyən edildiyi hər kəsə məlumdur. Hadisənin qurbanları arasında 6 Azərbaycanlının olması bu ixtişaşların Azərbaycanlı əhali tərəfindən həyata keçirilmədiyini sübut edir. Rəsmi Bakı bildirir ki, hadisələrin səbəbkarı, yürüşə başçılıq eləyən, şəxsən 6 nəfəri öldürən və erməni millətindən olan 3 qadına təcavüz eləyən şəxs milliyyətcə erməni olan Eduard Qriqoryan olub. Onun barəsində Sumqayıtda yaşayan ermənilərin çoxsaylı şahid ifadələri toplanıb. Məhkəmənin qərarı ilə 12 il azadlıqdan məhrum edilən Qriqoryan cəzasını çəkmək üçün Ermənistana köçürülüb və daha sonradan azadlığa buraxılıb.
27-29 fevral 1988-ci il tarixli Sumqayıt hadisələri ilə əlaqədar məhkəmə prosesinin nəticələri ilə bağlı təqsirkar bilinən 92 nəfər barəsində həbs cəzası verilib, həmçinin bir nəfər ölüm cəzası alıb. Müqayisə üçün onu da qeyd etmək istərdik ki, 1980-ci illərin sonlarında Ermənistan SSR-də Azərbaycanlıların tarix boyu sıx yaşadıkları rayonlardan 300 minə yaxın əhalinin zorla qovulması zamanı 200-dən çox Azərbaycanlının ölümündə təqsirli olunanlar barəsində heç bir tədbir görülməyib. Bununla yanaşı, Azərbaycan ərazilərinə qarşı hərbi təcavüz zamanı Ermənistanın Xocalı daxil olmaqla bir çox şəhər və kəndlərdə törətdiyi çoxsaylı müharibə və insanlıq əleyhinə cinayətləri törədənlərdən heç kimin bugünə dək hüquqi məsuliyyətə cəlb olunmadığı Ermənistan Xarici İşlər Nazirliyinə məlumdur. Rəsmi Bakı İrəvana xatırladır ki, Azərbaycan beynəlxalq səviyyədə tanınmış suveren ərazisinin bir hissəsində Ermənistanın 10 illiklər boyu davam edən hərbi işğalına son qoyub, ərazi bütövlüyünü və suverenliyini təmin edib. Ermənistan tərəfinin güya ermənilərə qarşı etnik təmizləmə siyasəti həyata keçirildiyi, tarixi və dini abidələrin hədəf alındığı barədə iddialar səsləndirmək əvəzinə, nəinki indiki Ermənistan ərazisində, eləcə də işğal dövründə azərbaycanlılar və Azərbaycan irsinə qarşı törətdiyi cinayət əməllərinə nəzər yetirməsi daha faydalı olardı, deyə Xarici İşlər Nazirliyinin məlumatında vurgulanıb. Paşinyan Ermənistan parlamentinin deputatları ilə qapalı görüş keçirib. Bu barədə yerli media məlumat yayıb. 3 saatdan çox davam edən gizli iclasda nələr müzakirə edilib? Bunu sujetdən biləcəyik. Ermənistanın baş naziri Nikol Paşinyan parlamentin deputatları ilə qapalı görüş keçirib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, gizli baş tutan iclas 3 saatdan çox davam edib. Xəbərə görə, Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə keçirilən görüşdə daxil olmaqla Münhen danışıqlarının nəticələrini deputatlarla bölüşüb və o danışıqlar prosesində xüsusi irəliləyişin olmadığını bildirib. Ermənistan mətbuatında qapalı iclasın digər detalları barədə məlumat verilməyib. Hakim partiya da hələlik görüşlə bağlı hər hansı açıqlama yaymayıb. Ermənistanla Rusiya arasında gərginlik durmadan artır. İki ölkənin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı mövzusundakı fikir ayrılığı isə onsuz da soyuq olan münasibətləri daha da gəlizləşdirib. Bu dəfə Alen Simonyan Paşinyanın KTM-dəki fəaliyyətimizi dondururuq ifadəsinə haq qazandırıb. Rusiya ilə Ermənistan arasında günlərdir davam edən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı mövzusuna dair fikir ayrılığı səngimək bilmir. Bu dəfə Ermənistan parlamentinin spikeri Alen Simonyan jurnalistlərə verdiyi açıqlamasında Paşinyanın KTMT-dəki fəaliyyətimizi dondururuq ifadəsinə aydınlıq gətirib və hökumət rəhbərinin fikirlərinə haqq qazandırıb. Məsələ ondadır ki, baş nazir Nikol Paşinyan bizim KTMT-də iştirak etməməyimizin elə faktiki olaraq dondurulmuş münasibətlərə bərabər olduğunu bildirib. Biz sözü gedən təşkilata sual ünvanlamışıq, lakin bunun cavabını hələ də almamışıq. Biz soruşduq ki, KTMT-nin məsuliyyət zonası hardadır? Siz Ermənistan Respublikasının sərhədlərini tanıyırsınızmı? Ermənistan hansı sərhədlər çərçivəsində KTMT-yə qoşulub? Hələlik bunlara cavab yoxdur. Mənim şəxsi fikrim budur ki, KTMT özü-özünü söndürüb və fəaliyyət göstərmir. Alen Simonyan jurnalistlərə açıqlamasında həmçinin Rusiya hərbçilərinin İravanda Zvartnovts hava limanından çıxarılmasına da münasibət bildirib. Onun sözlərinə görə onların aeroportdan getməsi daha doğru addım olar. Spiker əlavə edib ki, Ermənistan sərhədlərini qoruya biləcək. Lakin rusiyalıların bunu edib-etməyəcəyinə əmin deyil. Alen Simonyan eyni zamanda regional mövzuya da toxunub. Qeyd edib ki, Azərbaycan və Türkiyə ilə dinc yanaşı yaşamağın əleyhinə deyil. Kimin başqa variantı varsa onu dinləməyə hazıram deyə parlament sədri jurnalistlərə müraciət edib. Spiker sonda İravanla Bakı arasında münasibətlərdə irəliləyişin olduğunu da vurğulayıb. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josef Borrell isə Həmasla bağlı iddialı açıqlama verib. Qurum rəsmisi hərbi qruplaşmanın yaradılması, maliyyələşdirilməsinin İsrail tərəfindən həyata keçirildiyini bildirib. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josef Borrell Həmasla bağlı sensasiyalı açıqlama verib. Diplomat iddia edir ki, hərbi qruplaşmanın yaradılması və maliyyələşməsi İsrail tərəfindən həyata keçirilir.
Həması quran və maliyyələşdirən İsraildir. Mən demirəm ki, İsrail maliyyə çekləri göndərərək Həması maliyyələşdirir. Lakin rəsmi Təl-Əviv hərbi qruplaşmanın inkişafına şərait yaradıb. 30 ildir bu həllin mümkünlüyünə mane olan Netanyahu hökumətindən başqa hamı bu məsələdə həmfikirdir. İsrail istəmədiyi məqamları deyir, lakin bunun əksinə istədiyini demir. Onların həll yolu nədən ibarətdir? Mənim fikrimcə bu məsələ ilə bağlı daha yaxşı alternativlər var. Onu da qeyd edək ki, martın 4-də Qəzzada İsrail-Həmas arasında atəşkəsin imzalanacağı gözlənilir. Bu barədə məlumatı Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden jurnalistlərə açıqlamasında deyib. İki ildə Ukraynada davam edən müharibə hələ də səngimək bilmir. Əksinə, daha da artır və tərəflər daha dəhşətli silahlardan istifadə edirlər. Yaxın vaxtlarda isə rəsmi Kiyev uzaq mənzilli silahlar əldə edə bilər. Bunun üçün artıq Ukraynanın qərb müttəfiqləri koalisiya yaradıblar. Ukraynanın qərb müttəfiqləri Kiyevi uzaq mənzilli silahla təmin etmək üçün koalisiya yaradıb. Bunu Fransa Prezidenti Emmanuel Macron Parisdə keçirilən Ukraynaya dəstək konferansı başa çatdıqdan sonra deyib. Bildirib ki, bu yaradılan 9-cu koalisiya olacaq. Fransa lideri əlavə edib ki, müttəfiqlər Rusiyanın bu müharibədə qalib gələ bilməməsi üçün lazım olan hər şeyi edəcək. Rəsmi Paris Kiyevi hərbi sursatla təmin etmək üçün 3-cü ölkələrin cəlb edilməsi imkanlarını da araşdırır. Ukraynaya yardım prioritet məsələsidir. Biz ehtiyatlarımızdan maksimum istifadə etmək niyyətindəyik və sursat tədarükü ilə məşğul ola biləcək 3-cü ölkələrin siyasını hazırlayacaq, deyə Macron əlavə edib. Davam edirik. 21 il əvvəl Naxçıvanda törədilən cinayətin üstü açılıb. Hadisə Kəngərli rayonunun Qaradağlılar kəndində qeydə alınıb. Əməliyyat məlumatı əsasında müəyyən edilib ki, 1958-ci il təvəllüdlü Məhəmməd Kərimov 2003-cü ilin yaz aylarında ailə münaqişəsi zəminində qətlə yetirilərək su quyusunda bastırılıb. Həyata keçirilmiş tədbirlər nəticəsində Kəngərli rayonunun Qaradağlar kənd sakini 1961-ci il təvəllüdlü Həlimə Kərimovanın 2003-cü ilin yaz aylarında ailə münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı əri 1958-ci il təvəllüdlü Məhəmməd Kərimovun baş nahiyəsindən daşla zərbələr endirərək qəsdən öldürməsi, yaşadığı evin həyətindəki su quyusunda bastırmasına əsaslı şübhələr müəyyən olunub. Həlimə Kərimovanın göstərdiyi yerdə prokuror kriminalist və tibb sahəsində ekspertin iştirakı ilə aparılan qazıntı işləri nəticəsində insana məxsus sümük fraqmentləri aşkar edilərək müvafiq qaydada götürülüb. Laborator müayinələrin o cümlədən ekspert tədqiqatının aparılması üçün təqdim edilib. Faktla bağlı Kəngərli rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Davam edirik. Təsəvvür edin ki, heç bir qayda pozmadığınız halda sizin avtomobilinizə cərimə gəlib. Maraqlı olsa da, daha doğrusu qəribə olsa da belə bir hadisə baş verib. Belə ki, Famil Haqverdiyev bu cür halla qarşılaşıb, o başqasının törətdiyi qayda pozuntusuna görə cəzalandırılıb. Yol polisindən sürücünün cərimə olunmasıyla bağlı bildiriş gəlib. Ona göndərilən mesajda isə özünün yox, başqasının avtomobili əks olunur. Yəni, vətəndaş başqasının maşınına görə cəzalandırılıb. Bu barədə Famil Haqverdiyev Bakutovaya danışıb. Mənə cərimə gəlib. Cərimə də ki, girdim, aydınlaşdırdım, baxdım cərimiyə ki, nə maşının, nə də maşının nömrəsi mənim maşınım deyil. Və axtarışa verilib və cərimə də mənim adıma gəlib. Maşın nömrəsi məndə 10XZ094-094. Amma çəkilən maşının nömrəsi 10XZ034-dür. Sürət həddini açdığıma görə, güvənməni açdığıma görə cərimə mənə gəlir. Baş dövlət yol polisindən bildirildi ki, texniki xəta artıq aradan qaldırılıb. Sözü gedən nəqliyyat vasitəsinin sürücü tərəfindən yol verilən qayda pozuntusu, foto və video qeydiyyat funksiyasına malik xüsusi texniki vasitənin köməkliyi ilə aşkar edilərkən, texniki xəta səbəbindən şəxs barəsində yanlış elektron qərar çıxarılıb. Məsələ tərəfimizdən araşdırılaraq texniki xəta aradan qaldırılıb.
Devam edirik. Kalbasalar əsasən ət məhsulu hesab edilsə də, bu təəssüf ki, çox da belə deyil. Kalbasaların tərkibində ətdən əsər əlamət yoxdur. Bu barədə çoxlu şikayətlər də var. Elə məkdaşlarımızın araşdırması da bizim dediklərimizi sübut edir. Kalbasa ət məhsuludur və bunun ən azı 70%-ə qədəri ətdən istifadə olunmalıdır. 30%-i köməkçi maddələrdən istifadə olunmalıdır. Ancaq bugünkü kalbasalarda heç 30% ət belə yoxdur. Heç bıçaqla kəsməyə də ehtiyac yoxdur. Yəni kameralara necə göstərək ki, bu tam görünsün. Baxın bu şəkildə. Çürümüş bir formaya düşür. Çürümüş bir formadadır. Çoxumuzun bəhbəhlə yediyi kalbasalar. Bəs bu ət və ət məhsullarının tərkibində nələr var? Bizim orqanizmimizə necə təsir eləyə bilər? Bu sual hər birimizi çox düşündürsə də bəzən cavab tapa bilmirik. Elə də olur ki, əyani şəkildə sübut eləyə bilmirik. Bugün Baku TV-də bu suallara aydınlıq tapacağıq. Mütəxəssislər deyir ki, kalbasa immun sistemini çökdürən, eləcə də xərçəng xəstəliyinə səbəb olan qidalar arasında birinci yerdədir. Birinci növbədə kalbasanı həmin o üzərindəki qabığından dediyimiz ayranda o sulu olmamalıdır, yapışqan olmamalıdır, jelə əmələ gətirən jelə kimi maddə olmamalıdır və quru olmalıdır. Və rəngində diqqət edəcəyimiz əsas məqam olmalıdır daha açıq rəngdə. Üçü də fərqli rənglərdədir. Üçü də fərqli rəngdədir. Daha açıq rəngdə olmalıdır və çəhrayıya çalan rəngdə olmalıdır. Burada üç növ kalbasa var. Üçündən bunun rəngi çox süni şəkildə çəhrayı rəngdir. Burada artıq boyalardan istifadə olunduğu açıq şəkildə görünür. Bunun rəngi isə bəlli deyil, yenə də daha tünddür. Daha tünddür. Yəni, əslində hissə verilmiş də deyil. Doktor riski üçün də bu rəngin olması xüsusiyyətinə görə, ətin növünə görə də bəzən dəyişir. Amma yəni, burada da görünür ki, o qədər də keyfiyyətli şəkildə hazırlanmayıb. Həmçinin kalbasanın keyfiyyətli olduğunu göstərən amillərdən biri də məhsulun daha bərk olmasıdır. Kəsəndə artıq görəcəyik ki, həqiqətən keyfiyyətlidir, yoxsa yox. Mütləq şəkildə bir cins şəkildə olmalıdır kameralara göstərək və içindəki qarışımlar, əlavə ingredientlər, istər ədviyyatlar olsun, onların heç biri görünməməli şəkildə olmalıdır və boşluqlar olmamalıdır. Burada dəliklər var deyəsən. Burada bəli, boşluqlar varsa, bu onun təmiz ətdən deyil də, həm dəridən, həm qığırdaqlardan da istifadə olunduğunun əsas göstəricisidir. Və digərindən də bir hissə kəsək. Bunun da həm də rənginlə yanaşı iyində də bilmək olur. Eyni zamanda bunu da kameraya göstərək. Burada da həm narıncı rəngdə hissələr görünür, eyni zamanda da qara nöqtələr çox süni şəkildə görünür, xırda-xırda və boşluqları da yenə kifayət qədərdir ki, bu da onun göstəricisidir və iyi xoşa gələn iyi deyil. Kalbasada həm ədviyyatlardan, həm sarımsaqdan istifadə olunduğu üçün xoşa gələn olmalıdır iyi, amma burada kimyəvi qatqı maddələr daha çox istifadə olunduğu üçün sanki bir, necə deyərlər, əczaxanaya girmiş kimi hiss edirik. Eyni zamanda da bu iyi insana ürək bulanma da verir ki, bu da elə qəbul etdikdə, bu birisini də göstərək, qəbul etdikdə belə insanda ürək bulanma, bəzəndə mədədə ağrını həmin o maddələrinə göstərir. Bu üçüncü kalbasadır. Bunun da tərkibində artıq həm məsamələri çoxdur, uyğunsuz şəkildə, belə həm də görürsünüz ki, bu ətin bəzən olur ki, istər quş ətləri, istər böyükbaş heyvan ətləri, onun kalbasaya yararsız və yeməyə yararsız hissələrindən, sümüklə birlikdə hamısını istifadə etdiklərinə görə, o tam həll olmadığına görə bu şəkildə yenə içində dəriyə bənzər nöqtələr şəklində qalıb. Yodla içindəki nişasta və unu yoxlayaq, ondan sonra digərindən kəsib onun necə o həll olmasını da göstərəcəyik ki, bu da onun tərkibində ətin olmamasının göstəricisi olacaq. Az gözləyək yodun rəngini alması üçün. Gördüyünüz kimi birində qapqara rəng alınıb. Bu o deməkdir ki, burada kifayət qədər, hətta həddindən artıq nişasta və un vardır. Digərində bənövşəyi rəngi alıb. Burada da nişastanın olduğu göstərilir. Burada isə
qara rəngə çalır, amma az bir miqdarda da yenə yod öz rəngini saxlayıb. Burada da ama istifadə olunduğunun göstəricisidir. Yəni bu 3 kalbasadan 3-ü də bizim bugün apardığımız sınaqlarda görünür ki, yeyilməyə yararlı kalbasalar deyil. Kalbasalar doğrandığı andan indiyə qədər üfunət baş çatdadır desək yeridir. Bu məqamda sizin kimi bizi də bir sual düşündürür. Əgər kalbasaların keyfiyyət normaları bu vəziyyətdədirsə, bəs niyə satışdadır? Ölkəyə idxal olunan və ölkədə istehsal edilən qida məhsulları, eləcə də kalbasa məhsulları üzərində risk əsaslı nəzarət tədbirləri görülür. Məhsullar taşıdığı risk səviyyəsinə uyğun olaraq ekspertizadan keçirilir və agentliyi müfəttişləri tərəfindən nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu müvafiq laboratoriyalarında müayinələrə cəlb edilir. Aşkar edilmiş uyğunsuzluqlarla nə qədər qanunvericiliyə uyğun müvafiq tədbirlər görülür. Harada işləyirsən, hə? Ət kombinatında bir dəfə də olsun gəlib demişsən ki, Davud, köpəy oğlu, sənə qalbasa satış getirmişəm, al, vur bədənə. Bəli, bu cür kalbasa məhsulları niyə satışdadır və maraqlıdır ki, biz niyə bu məhsulları alırıq? Davam edirik. Elm və Təhsil Nazirliyi Abşeronda 9 saylı və Bakıda 6 saylı məktəblərdə baş verən hadisələrə münasibət bildirib. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin direktoru Eşkin Bağırov jurnalistlərin suallarını cavablandırarkən bu barədə danışıb. O, araşdırmaların davam etdiyini də deyib. Abşeron rayonu 9 nömrəli məktəbi nəzərdə tutursunuz. Hal-hazırda o məktəbdə bununla bağlı da açıqlama vermişik. Araşdırma aparılır. Nəticəsi barədə mediaya da cavab veriləcək. Eyni zamanda hüquq mühafizə orqanlarına da müraciət olunmuşdur. 6 nömrəli məktəblə bağlı deməli məsələ nəzarətimizdədir. Şagirdlərin təhlükəsizliyi təmin olunub. Məktəbdə nəzarət gücləndirilib. Bildiyiniz kimi məktəblinin dostu layihəsinin nümayəndələri də o məktəbdə təhlükəsizliyin təmin olunması üçün hal-hazırda məktəbdədirlər və tədris prosesi öz axarı ilə davam edir. Və sonda, bugün Azərbaycanda ilk su çərşənbəsi qeyd olunur. Bu çərşənbəyə əzəl çərşənbə, sular novruzu da deyilir. Novruz bayramına hazırlıqların başlanıldığı su çərşənbəsində suyun müqəddəs mahiyyəti ifadə olunur. Lənkəranda isə bu bayram özünə məxsus ənənələrlə qeyd edilir. Sujet izləyək. Əzizim səsə gəldi. Su bəndə kəsə gəldi. Bugün su çərşənbəsidir. El oba səsə gəldi. Novruzun ilk çərşənbəsi olan su çərşənbəsi Lənkəranda özünə məxsus adət ənənələrlə qeyd olunur. Su çərşənbəsi ərəfəsində bulaq və su mənbələri təmizlənir, abadlıq işləri görülür. Su çərşənbəsi Novruzun ilk müjdəçisidir. Su çərşənbəsinə azal çərşənbə, gözal çərşənbə, gül çərşənbəsi də deyirlər. Su çərşənbəsində bulağa gedərdik, çayın qırağına gedərdik, su götürərdik, bir-birimizə çiliyərdik, uşaqlara çiliyərdik, xastalara çiliyərdik ki, xastalar şəfa tapırlar. Yuxumuzu danışardık, yuxumuz çin olardı. Sudan götürərdik, evimizə gətirərdik, safalayardik hər yerə, ağacın dibinə tökərdik. Səsləndi xoruz banı, açıldı sübhün danı, ilin yaz fəsli gəldi, qızdı torpağın canı. Su kimi ömrünüz uzun olsun. Bayramınız mübarək. Belə dəyərli tamaşaçılar, bununla da ana xəbər buraxılışı sona çatır. Bir daha hər birinizi su çərşənbəsi münasibəti ilə təbrik edirik. Siz bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Eyni zamanda qaynar xəttimiz də hər daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsi ilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Citynet 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV
TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır, qeyd eləyək. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Yenidən efirdə olmaq ümidi ilə bugünlük məndən bu qədər. Sağ və salamat qalın. Vaxtınız xeyir, mən Sahibə Nəcərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək, havanın temperaturu gecə 2 dərəcə şaxtadan 2 dərəcə qədər isti, gündüz 5-8 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, bəzi yerlərdə ara bir duman gözlənilir. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-10 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Qarabağ bölgəsində hava əsasən yağmursuz olacaq, duman ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da yağmursuz hava olacaq, bəzi yerlərdə ara bir duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında əsasən yağmursuz hava gözlənilir, bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Cənub bölgəmizdə hava yağmursuz olsa da axşam bəzi dağlıq ərazilərdə qısa müddətli, yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Şimal bölgəsində gecə və axşam yüksək dağlıq ərazilərdə az yağıntılı olacağı, qar yağacağı ehtimalı var, duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 4-8 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz hava olacaq, mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-4 dərəcə şaxta, gündüz 2-5 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.